Xəstəmiz 25 yaşında qarnının altında kəskin ağrılarla müraciət etdi bizə. Müayinə zamanı sağ yumurtalığın üzərində böyük ölçüdə dermoid kist aşkar olundu. Müayinələrdən keçmişik. İndi xəstəmizi laparoskopik olaraq əməliyyata götürüb həmin bu kistanı yumurtalığı qorumaq şərti ilə kistanı xaric eləyəcəyik. İnşallah əməliyyatı sizinlə paylaşarıq. Əməliyyatımız bitdi. Qısa müddətdə yumurtalıqda olan kistanı xaric elədik. Prosesə boru da qoşulmuşdu, xaric elədik. Fəsadsız bitdi, müalicəmiz davam eləyəcək. HCC Clinical Hospital. Sağlamlığınızı bize itibar edin.